Gəlin birlikdə heyvanlarda sadədən mürəkkəbə doğru ifrazat sistemini öyrənək. Bir hüceyrəli heyvanlarda xüsusi ifrazat sistemi olmadığından, bədənləri bir hücrədən təşkil olunduqdan ifrazat vakuolu vasitəsilə həyata keçəcəkdir. Yastı qurdlar tipində ulduz şəkilli hüceyrələrdən protonefridlərdən, həlqəvi qurdlar tipində qıf şəkilli borucuqlardan metanefridlərdən, mollusklar tipində isə metanefridin şəkil dəyişməsi olan boru şəkilli böyrəklərdən, buqumayaqlar tipinin xərçəngçimlər sinifində bücüt yaşıl vəzilərdən, hörümçəkçimlər sinifində malpik borularından və xüsusi vəzilərdən köksal vəzilərdən, həşəratlar sinifində malpik borularından və PG sümüklərindən təşkil olunmuşdur. Xordallar tipində neşterçədə qıf şəkilli borucuqlardan metanefridlərdən, balıqlar sinifində bücüt len şəkilli böyrəklərdən, suda yaşayanlar sinifində bücüt uzunsov böyrəklərdən və xazaqlarından, sürünənlər sinifində bücüt böyrəklərdən və stiqaxarlarından, quşlar sinifində isə bücüt böyrəklərdən, stiqaxarlarından, məməlilər sinifində isə bücüt paxla şəkilli böyrəklərdən, stik hissəsindən, stik kanalından və stiqaxarlarından təşkil olunmuşdur. Bu qədər video faydalı olsa bəyənməyi unutma. Hələlik.